ABŞ-ın Pensilvaniya ştatının Filadelfiya şəhərində Türkiyənin Müstəqil Sənayeçi və İş Adamları Dərnəyinin Amerikadakı nümayəndəliyinin təşəbbüsü və dəstəyi ilə bölgədə ermənilərin uzun müddətdir davam edən aqressiv aksiyalarına cavab olaraq nəhəng lövhədə sülh mesajı dərc edilib. Report xəbər verir ki, lövhədə azərbaycanlılar və türklər ermənilərlə harmoniya içində yaşamağa hazırdırlar, bəs ermənilər sətirləri yer alıb. Lövhə Şimali Filadelfiyadan çıxış yolundan əvvəl mərkəzi nəqliyyat qovşağında qoyulub. Müsiyyat təmsilçisi bildirib ki, əhalisinin sayına görə ABŞ-ın 6-cı ən böyük şəhəri olan Filadelfiya ermənilərin sıx yaşadığı ərazilərdəndir və ermənilər bölgədə aylardır ki, Azərbaycana və Türkiyəyə qarşı qara yaxma kampaniyası aparırlar. Bir müddətdir ermənilər durmadan aksiyalar keçirirlər, biz isə sadəcə onları izləyirik, ancaq onlar dayanmır və bu çirkin əməllərini davam etdirirlər. Qərar verdi ki, bizim haqqımızda ABŞ ictimaiyyətinə əsassız və yalan məlumatlar təqdim edən ermənilərə cavab olaraq sülhü seçək. Bu mesajlarla ABŞ ictimaiyyəti onların mənfurt niyyətlərinin və əməllərinin elə kimliklərini nümayiş etdirdiyinə şahid oldu. Məqsədimiz mülki əhalinin onların aqressiv davranışlarında zərər çəkməsinin qarşısını almaqdır.